Digər Pərviz Quluzadə 30 sutka inzibati qaydada həbsə məhkum edilib. Binəqədi rayon məhkəməsi Quluzadəni inzibati xətalar məcəlləsinin 510, xırda xuliqanlıq və 535.1 polisin qanuni tələbinə tabi olmama maddələri ilə təqsirli bilərək 30 sutka inzibati həbsə məhkum edib. Bununla yanaşı, sosial şəbəkədə reper Pərviz Quluzadənin qan klipində Paşabankın adını hallandırdığına görə 4 gün əvvəl saxlanılaraq Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinə aparıldığı bildirilir. Bir sıra statuslarda reperin işgəncələrə məruz qoyulduğu da yer alıb. Əldə etdiyimiz məlumata görə, axşam saatlarında Pasterin fanatları Bakının mərkəzi küçələrindən birində həbs olunmasına etiraz olaraq aksiya keçiriblər. Pasir, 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 pasir.